Keçmiş sadə zaman, past simple tense. Keçmiş sadə zaman keçmişdə baş verən hərəkətləri bildirir və iki yerə bölünür. Regular, irregular verbs. Regular yəni qaydalı feillərdir. Irregular qaydasız feillərdir. Necə ki ismin cəmlənməsində qaydalı, qaydasız var idi. Qaydalı isimlər is-lə, s-lə cəmlənərkən qaydasızlar kökdən dəyişirdi. Eyni ilə keçmiş zaman feillərində də belədir. Qaydalı feillər id şəkli ilə düzəlir, qaydasız feillər kökdən dəyişilir. İndi keçək buna. Play oynamaq deməkdir. Played oynadı. Walk gəzmək deməkdir. Walked gəzdi. Biz burada buna fikir verməliyik ki, sonu y ilə bitən sözlərdə y-dan qabaq vowel, yəni sait gələrsə, məsələn, baxın, y hərfindən qabaq burada sait gəlir, o zaman ona sadəcə id şəkilçisi əlavə edəcəyik. Play, played. Əgər y-dan qabaq samit gələrsə, bu zaman necə isimlərin cəmində y düşürdü, yerinə I, I, S gəlirdi. Burada da keçmiş zaman şəkilçisi y düşəcək, I, E, D şəkilçisi gələcək. Yəni eyni ilə buradakı kimi. Sonra sonu e ilə bitən sözlərdə, məsələn, to dance, rəqs etmək. Bu zaman sonunda e var deyə sözün, yenidən biz id yazmağımıza ehtiyac yoxdur. Sadəcə d şəkilçisini əlavə edəcəyik. Yəni danced yazılacaq. Üçüncü qayda. Hansı ki bir hecalı sözlərdir və vurğu son hecaya düşür, bu zaman son hərf qoşulaşacaq və ondan sonra id qəbul edəcək. Sonu l, yəni l hərfi ilə düşən bitən sözlərdə isə son l hərfi qoşulaşacaq. Məsələn, travel, traveled. İndi isə keçək qaydasız feillərə. Qaydasız feillər məsələn to be. Keçmiş zamanda olur was, were. Bir də onun keçmiş bitmiş formasıdır. Bunları sonra keçəcəyik, amma bunları yenə də öyrənərsiniz. To be keçmişdə olur was, were. Do keçmişdə olur did, bitmişdə olur done. Run, ran. Cut olduğu kimi qalır. Elə feillər var ki, uşaqlar necə ki isimlərin cəmlənməsində var idi, kökdən dəyişilirdi. Eləsi var idi, n şəkilçisindən dəyişirdi. Elə isimlər var idi ki, onlar olduğu kimi qalırdı. Məsələn, sheep, fish, deer, swine. Eyni ilə feillərdə də eyni qaydaya oxşardı. Bəzi feillər olduğu kimi qalır, dəyişilmir. Bəzi feillər dəyişilir. Məsələn, bring, brought, brought. Bring gətirməkdir, brought keçmiş zamanda gətirdi deməkdir. Cut isə heç cürə dəyişilmir. Keçmişdə də, indidə də elə olduğu kimi qalır.